İndi isə keçirik 7-ci sualımızın izahına. Deməli, Ukraine "the" artikli ilə işlədilən ölkədir. The Congo, The Yemen, The Sudan, The United States, The United Kingdom pula "the" artiklı qəbul edən ölkələrdir. Buna görə biz "the" artiklından istifadə edəcəyik. Turkey, qarda şəhər Türkiyə həmçinin Azərbaycan sözücüyü artiklsız işlədilir və bir də hada xatırlatma edim ki ölkə adlarının ölkə adları əsasən artiklsız işlədilir və artiklsız işlədilən ölkə adlarının qarşısında republic, respublika, federation, federasiya, emirates, emirik sözləri və sair sözlər olarsa ziatiklondan istifadə edə bilərik. Burada Turkey sözünün qarşısında heç bir ə, deməli deyildi ki, məsələn, respublika və sair sözü olmadığı üçün biz boşluq qoyuruq. Dəniz adları ilə Z artiklı işlədir. Z Black Sea, Kara Deniz. So the Ukraine and ə, Turkey are separated by the Black Sea. Ə, Ukrayna və Türkiyə bir-birindən, yəni Qara dəniz vasitəsilə ayrılır. Yeddi dördüncü bəndimiz olacaq ə, A və B.